Mənim üçün İrəvan 1978-ci ildən başlayır, hər halda sənətlə rəsmi qaydada belədir. Amma bir qədər sonra, təbii ki, dünyanı ilk dərk elədiyimdə o şəhərin küçələrini, evlərini və bir də həmişə elə bil o şəhərə həyan olan, o şəhəri qoruyan Ağrı dağın zirvəsi görünürdü. İrəvanda bəlkə də elə bir eyvan olmazdı ki, bəlkə də elə bir pəncər olmazdı ki, oradan Ağrı dağ görünməsin və xüsusi bir görüntü bəxş edirdi şəhərə. Mənim də təəssüratım, birinci təəssüratım və yaxud da yadda qalan təəssüratım elə bax o Ağrı dağ oldu və təkcə bu simvol halını daşımır, elə bir şəhərin bütün abu havasına təsir edirdi. İrəvan əslində elə də böyük şəhər deyildi, amma o dövrdə mənə elə gəldi ki, ən böyük şəhər, çünki ondan başqa şəhər görməmişdim. Və mənim üçün elə gəlirdi ki, həm ən böyük şəhərdir, həm də bir qədər itirilmiş şəhərdir. Onu mən hər addım başı eşidirdim və görürdüm. Yəni, böyüklər deyirdilər, küçədən keçəndə, məsələn, bu köhnə adı belə olub, bu məhlənin köhnə adı belə olub. Və bunlar hamısı təbii Azərbaycan adları idi və erməniləşdirilmişdi, dəyişdirilmişdi. Və hər dəfə deyəndə ki, bax, bu məhlənin adı Təpəbaşı olub, bura dəlmə bağları olub. Və yaxud da, bax, bu çayın adı Zəngi çayı olubdur deyəndə və indi dəyişdirilib, başqa bir adla təqdim olunanda o həsrəti hiss eləyirdim. O mənada İrəvan mənim üçün həm də həsrətlər şəhəridir. İrəvanda olan xatirələr, uşaqlıq xatirələrinin ən parlağı mı deyək, ən yadda qalanı birinci, təbii ki, bax, o dediyim o məhlələrlə bağlıdır. Çünki o məhlələrin təkcə adı dəyişdirilməmişdi, o məhlələrin sakinləri də köçüb getmişdi. Və bu mənada həm də tənha şəhər saymaq olardı. Çünki yerli, o şəhəri salan, o şəhərdə məskunlaşan əhali, yəni azərbaycanlılar çoxsu artıq köçüb getmişdilər və azərbaycanlıların sayı çox az idi orada. Xüsusən də mən doğulduğum və ilk dərk elədiyim, özümü dərk elədiyim məhələdə və yaxud da belə deyək, o rayonda ümumiyyətlə İrəvanın çox sıx əhalisi olan bir rayonda azərbaycanlıların sayı demək olar ki, sıfıra bərabər idi və yeganə Azərbaycan ailəsi idi. Və bu təbii ki, təsir eləyirdi həm ətrafa münasibətə, həm şəhərə münasibətə. O mənada hardasa bir şəhərdən soyuqluğu hiss eləyirdi. Məsələn, İrəvan soyuq şəhərdir və baxmayaraq ki, yayı çox qızmar keçir, amma qışları çox sərt olurdu və biraz da o sərtlik bəlkə də yad millətin içində olmağını hər dəqiqə hiss eləməyi ilə bağlıdır. Ən maraqlı cəhətlərdən biri o idi ki, İrəvanda azərbaycanlılar az idilər və bir-birindən çalışırlar ki, bir müəyyən qədər əlaqə saxlasınlar və bir-birini qorusunlar. Amma bu çox vaxt alınmırdı, çünki təbii qayğılar var idi, hərə bir tərəfə dağılmışdı, qədim məhəllələrin çoxsu sökülmüşdü, cəmisi 1-2 məhəllədə kompakt azərbaycanlılar yaşayırdı. Uşaqlıq xatirələrindən danışanda İrəvanın ən yadda qalan təbii ki, suyu və bulaqlarıdır. Çox qəribədir ki, 40 bulaq deyilən ərazi var. Bu, İrəvana yaxın bölgələrdən biridir. Oradan İrəvana çəkilmiş su bütün şəhərə verilirdi və 40 bulaq suyu xüsusi bir dadı ilə seçilirdi və yayın ən cırhacır vaxtında, ən isti vaxtında belə şəhərdə olan bulaqlardan biz sərin o buz kimi suyu içirdik və bu təbii ki, mənim yadımda qalandı. İrəvanın çox maraqlı bir şəhər quruluşu var idi. Çünki çay var idi şəhərin içində. Çayın özünün bir qəribə şəhərə bəxş elədiyi romantika var idi təbii ki. Amma o dövr elə bir yaşadı ki, romantika haqqını düşünmürdün. Amma indi ərdən hansısa bir epizod yadına düşəndə fikirləşirsən ki, bu da onun bir tərkib hissəsidir və hərdən darıxanda bax, yadıma düşən mənzərlərdən biri də odur. Çox maraqlı və gözəl bir uşaq parkı var idi. Təbii ki, bir dövlətin bir paytaxtı idi, o mənada daha çox orada tikintilər aparılırdı digər rayonlara baxanda və məsələn, uşaq parkının xüsusi bir mənim üçün bir aləmi vardı. Bu yaxınlarda təsadüfən şəkillərə baxanda o parkın hansı vəziyyətdə olduğunu gördüm və fikirləşdim ki, uşaqlığımızı necə qoymuşuqsa o cürdə qalıb orada, hələ ki, ona toxunmayıblar. Hələ ki, dəyməyiblər, hələ ki, onu pozmayıblar. Yəni, o xatirələr çox epizodik bir halda qalır. Çünki şəhərin siması son neçə illər ərzində xeyli dəyişibdir, xeyli yenidən erməniləşdirilibdir. Yeri gəldi, gəlmədi, tikilən kilsələr və yaxud da erməniləşdirmək üçün memarlıqda yenidən bir
düzəlişlər eləməklə, yəni özlərinə saxta tarix yaratmaqla Azərbaycanlı şəhərinin adını oradan silmək istəyirlər. Amma elə bir orada iz var ki, onu silmək çox çətindir. Bu da yəqin ki, Göy Məsciddir. Göy Məscid mənim üçün xüsusi əhəmiyyəti var. Bizim pəncərədən baxanda həm eyvanımız o tərəfə baxırdı, həm pəncərədən Göy Məscid görünürdü. Və çox qəribədir ki, mənim məktəbimdə Göy Məscidlə elə bir üzbə-üz düşürdü. Yəni, mən evdən çıxanda yeraltı keçidlə keçməliydim, Göy Məscidin qarşısından keçməliydim. Bazar deyilən bir yer var idi, Təzə Bazar və Təzə Bazarın arxasında Şevçenko adına 42 nömrəli məktəb var idi və məktəbə mən həmişə o yolla gedib gəlirdim. Ona görə o məscid həm bizim bir simvola çevrilmişdi və həm də memarlıq baxımından çox gözəl bir yer idi, çox gözəl bir tikili idi, yəni memarlıq incisi saymaq olar. Həm də yeganə elə bir qalan yadigar oydu, yəni memarlıq baxımından. Əlbəttə, evdəkilər deyilər ki, burada çoxlu tikillər var idi, xan, Sərdarın sarayı var idi, Pənah xanın evi var idi. Göstərirlər o ərazilər, amma artıq oradan heç nə qalmamışdı. Və bizim nişanəmiz kimin bir oydu və çox qəribədir, nişanə kimiyyatda qalan bir də qəbirsanlığı, Toxmaqgül qəbirsanlığı. O qəbirsanlıq mənim üçün xüsusi bir əhəmiyyət daşıyır, çünki mənim ana tərəfdən olan bütün nəsildə kim varsa təbii ki, orada uyuyurdular və mütləq Qara Bayramda biz ora gedəndə o ərazına da toxmaq görüydü və orada sırf Azərbaycanlıların qəbirsanlığı. Çox sonralar artıq 88-ci hadisələrindən sonra təbii ki, o qəbirsanlıq dağıldı. Bütün çox qəribədir ki, İrəvanın elə ciddi bir xoş günü yoxdur ki, mən onu xoş bir xatırlayım. Uşaqlıqda bəlkə də vurulan travmalardan biri də məhz baş verən siyasi hadisələr. Mən əvvəlcədən deyim ki, Ermənistanda heç vaxt bu siyasi hadisələr bitməmişdi, heç vaxt da sülh yox idi. Əslində, bizə qarşı çox qəddar münasibət var idi, öz uşaqlıqdan, uşağını tutmuş böyüyünə qədər. Mənim yadımdadır, birinci sinifdə oxuyanda sinif şagirdləri ənənəvi olaraq ad günündə nəsə hədiyə verirlər və mənə rəsm albumu hədiyə verdilər və rəsm albumunun üzərində Ağrı Dağın şəkli var idi. Həmin dövrdə İrəvanın əhalisi çox rahat Türkiyə televiziyalarını izləyə bilirdi. Təbii, televiziya deyəndə söhbət ancaq TRT-dən gedir, o vaxt TRT idi ancaq. Və TRT-nin başlanğıcında qəribə bir indiki dillə desək zastavka, yəni başlanğıc ara kəsmə vardı və orada Ağrı Dağın üzərində Türkiyənin bayrağı göstərildi və bu bizim yaddaşımızda qalmışdı. İllahda ki, küçədə, məktəbdə, hər yerdə Türk deyə bizə çağırırlar deyə. Bu bir artıq bizim üçün doğmalaşmışdı və mən o albumun üzərinə Türkiyənin bayrağını çəkdim Ağrı Dağın üstündə. Bu çox böyük bir nifrətə səbəb oldu. Təbii, açıq mətnlə heç nə demədilər, amma 1985-ci ildə Sovet ölkəsində bir, belə deyək, burja ölkəsinin, kapitalist ölkəsinin bayrağını çəkmək, bu o deməkdir ki, evdə düzgün tərbiyə aparılmır, Sovet tərbiyəsi aparılmır. Yəni, bunu o qədər siyasiləşdirmək olardı ki, ağla sığmayacaq qədər bir tər ötüşdük bu məsələdən. Amma bu da təbii məndə iz buraxdı və mən anladım ki, bunların bütün yollarda mübarizə aparırlar. Bütün yolların ancaq bizlə mübarizə aparırlar. Yadımdadır, baxmayaraq ki, futbol həvəskarı deyilim, ümumiyyətlə futboldan da xoşum gəlmir. Amma söhbət elə həmin illərdən gedir. Yəni, 7-8 yaşında uşaqların danışacağı mövzu təbii ki, bir də futboldur. Və belə bir səhvənimizə dünya çempionatının ərəfəsi idi 86-cı il və belə bir polemika əsasında sinif yoldaşım məndən soruşdu ki, Türkiyə ilə SSR oynayarsa, sən kimin tərəfində olarsan? Mən qeyri-ixtiyarı Türkiyə dedim və onun o baxışında çox qəribə bir nifrət düşmənçiliyi gördüm. Halbuki sinif yoldaşımdır və biz, yəni, belə deyək, günün neçə saatini bir yerdə oluruq, dərslərimizi hazırlayırıq. Amma o şeyi onların içində olduğunu mən bax onu da hiss elədim. Və çox qəribədir ki, şəhərin, yenə deyirəm, o xoş uşaqlıq xatirələrindən çox, bax, belə acı xatirələr məndə qalıb. Yadımda da 88-ci ilin fevral ayı idi. Ənənəvi olaraq məktəb yox idi, bazar günü idi və düşüb mağazadan nəsə almaq istəyirdim evə, səhər tezdən idi. Satıcı mənə
heç nə satmayacağını dedi. Mən də Türkiyə heç nə satmıram. Mən bu anlamadım. Bu satıcı da tanıdığımız satıcıdır. Məhəllədəki olan mağazadır. Deməndi ki, siz Sumqayıtda erməniləri qırmısınız. Mən anlamadım. Mən bilmirəm Sumqayıt haradır. Yəni, onda xəbərim yox idi. Mən olmamışdım heç vaxt Sumqayıtda və yaxud da Bakıda da heç olmamışdım onda. Evdəkilər tez-tez gəlib gedirlər, amma mənə qismət olmamış. Mən Bakını 88-ci ildən qabaq görməmişdim. Şəkillərdə görmüşdüm. Bilirdim ki, Bakı şəhərinin, yəni təqribən necədir. Ancaq şəkillərdə. Və bu proses artıq 88-ci ildə o qədər şiddətləndi ki, əslində, bəlkə də xoş günlərimiz var idi uşaqlığımızda. O xoş günlərin də hamısını sildə apardı və sonuncu gündə, mənim İrəvandan çıxdığım gündə, çox dəqiq yadımdadır. Və o günün özündə də yenə mən güləriz çıxmamışdım deyə o şəhərdən. Bəlkə də heç vaxt güləriz danışa bilmirəm o mövzuda. Amma çox maraqlı şəhərin özünün, yəni söhbət təbii ki, Azərbaycandan gedir, orada yaşayan Azərbaycanlardan gedir, onların çox qəribə bir kontingenti var idi. Həm məhəllələrin adları çox fərqli idi. Məsələn, orada çox məşhur Pitlilər məhəlləsi var idi. Bu Pitlilər məhəlləsi, yəni, niyə adını belə qoymuşlar, mən bilmirəm, amma əsasən ticarətlə məşğul idilər və orada çox ciddi biznes qurulmuşdu, çox ciddi ticarət var idi, Sovet dövrü üçün təbii. Məsələn, nənəm gedən bir məhləsi, yeni məhlə idi o. Onlar sonradan ora köçmüşdülər. Ora Qara Bazarın arxası deyirlər. Demək, Qara Bazarın arxasının bir tərəfi həmin məşhur Pitlilər məhləsi idi. Bir tərəfi artıq düşürdü şərti deyək, Dəmir Bulaq tərəfə. Oranın tamam başqa artıq kontingenti var idi. Amma İrəvanın mənə qədər deyirdilər, yəni valideynlər deyirdilər ki, elitasının yaşadığı ərazilər olub. Məsələn, Pənahxanın bulvarı. Bu ərazi indiki olmasa da, amma ona el içində hələ o sözü işlədirdilər. Pənahxanın bulvarı deyib, yəni o adı saxlamışdılar. Məsələn, orada çox qəribə bir məhlə var idi, Charleston məhləsi. Təbii, bu məhlə dağılmışdı artıq, heç bir izi tozu qalmamışdı. Amma deyilənə görə o məhlədə yaşayanlar çox dəbdəbəli geyinməyi sevirmişlər. Hətta pulları olmasa belə, köynək almağa, ağ bir parça belə mütləq altdan geyinməliymişlər, üstdən qara bir frak və onlar bax, bu cür yeriməliymişdir. Çünki bu məhlə bax, geyimi ilə seçilir. Və çox maraqlı bir şey də deyim ki, İrəvanın çox çeşidli məhlələri və çox çeşidli həqiqətən təbəqəsi də çox çeşidli idi. Misal üçün, Təpəbaşı daha çox son illərdə Təpəbaşından biraz evlər qalmışdı. Təpəbaşı məhz mən məktəbə getdiyim məhlə. O məhlə elə adlandı Təpəbaşı və orada biraz Azərbaycanlar hələ qalmışdı. İki dənə Azərbaycan dilində məktəb var idi İrəvanda. Biri 10 illik idi, Axundov adına məktəb. Bu çox məşhur məktəbdir, çünki əksər İrəvanlar oranı bitirmişdi. Mən yox, misal üçün, çünki mən rus bölməsində oxuyurdum. Amma məsələn, mənim qardaşım, mənim anam məsələ o məktəbi qutarmışdılar və bir də o da bizim evin yanındaydı, Əzbəyov adına məktəbidir, amma 8 illik məktəbidir. Və salam, yəni Azərbaycanların orta təhsilindən bağlı orada cəmsi iki dənə məktəbi var idi və o uşaqların artıq öz dünyası var idi. Amma rus bölməsində oxuyanların tamam bir başqa dünyası var idi. Orada dillər çox ciddi qarışırdı. Hətta mən sizə bir şey deyim. Məsələn, Bakıya gələndə biz məktəbdə, məsələn, İrəvanda tənəffüs vaxtı rus dilində danışmaq yox idi. Dərs vaxtı ancaq rus dilində danışa bilərdik. Amma mən Bakıda gördüm ki, tənəffüsdə də rusca danışmaq olur. Tutaq ki, elə Həyat Bəcada da, yəni rus məktəbində oxuyan uşaqlar öz aralarında rusca oxuyurlar, amma orada belə bir şey yox idi. Və təsəvvürün ki, ilk üç dilin qovuşağında sanki mən məcbur idim yaşamağa. Ana dilim, yəni evdə danışdığımız dil, məktəbdə tədris olunan rus dili və Həyatdə Bacada ilə sinif yoldaşlarımız arasında danışmalı olduğum erməni dil. Və illah da ki, erməni dil məktəbdə də keçilirdi. Hətta çox maraqlı bir şey də deyim və bəlkə də bu da uşaqlığımın bir tərkib hissəsi. Çox sevirdim, yəni kitab oxumaqla aram yaxşı idi deyə. Müxtəlif jurnallara abunə olunurdum, yəni Visioli Kartinki jurnalı var idi. Sonra biraz böyüyəndən sonra Murzilka oldu, sonra Yuna Naturalist, yəni təbiət sevərlər üçün bir jurnal var idi. O, yəni müxtəlif çalışırdım o dövrdə, nə çıxırdısa onlara abunə olun. Çünki abunə ənənəsi bizdə var idi ailədə. Və mənə gəlir ki, Sovet dövrü bir çox ailələrdə var idi və o bir varisli prinsipi ilə davam eləməli idi. Və mənim də abunə olduğum jurnallar var idi. Hətta Kitab Sevərlər Cəmiyyətinin üzvü olmuşdum ikinci sinifdə oxuyanda.
Və o jurnallar, o kitab, ilk kitab, yəni Azərbaycan dilində oxumağa cəhd elədim. Artıq yeri gəlmişkin, əlifbanı mən əvvəlcə bilirdim, Azərbaycan əlifbasını, amma məsəl arasında ki, rus dilindəki artıq keçməyə başladıq, hərflər təbii ki, onda da Kiril əlifbası ilə Azərbaycanda qarışırdı. Mən Sabiri oxumağa qərara gəldim ki, Mirzə Rəhbər Sabir var idi bizdə hop-hopnaməsi. Təbii ki, heç nə başa düşmədim, çünki həm yaş imkan vermir, həm də ki, orada müxtəlif elə sözlər var ki, bu sözləri mən eşitməmişdim. Mənim üçün çox yeni idi və onda mənim atam Sabirin rus dilində kitabını mənə aldığınızda, onu deyəsən hansısa rayon kitab mağazasından alıb gətirmişdi. Və mən birinci dəfə Sabirlə rus dilində tanış oldum. Mənim üçün çox maraqlı idi. Hətta başa düşmədiyim məqam var. Çünki onda heç satiranın olduğunu düzəməli anlamırdım bəlkə də ona görə. Mənim üçün maraqlı ki, bu niyə belə yazırdı? Və o niyə belə yazırdı sualı mənə çox sonralar lazım olacaqdı və lazım oldu da. Bir çox şeylərə elə açar oldu, yəni sözün doğrusu, baxı, o sual və ona cavab. Uşaq vaxtı çox maraqlı, orada uşaq mağazası var idi, daha dəqiq desək, dəftərxana mağazası idi, onun içində təbii uşaq bölmələri vardı və mən orada olan bütün bloknotların hamısını alıb saxlayırdım, çünki çox sevirdim bloknotu, ümumiyyətlə, mənim bir hobbim idi bloknotlar toplamaq. Sovet dövrüdə, maşallah, bloknotların sayı çox az idi, bilirsiniz. Çox məhdud idi və əksəriyyətlə keyfiyyətsizdir və ona görə hansısa bir yaxşı bir bloknot tapmaq böyük bir tapıntıya çevrilmişdi. Məktəbdə yaxşı oxuyurdum və atamla belə bir saziş bağlamışdıq ki, əgər 5-lərimin, yəni 5-dən oxusam, hər 5-imə görə 1 manat verəcək. Amma gəldi ilə oldu ki, 5-lərin sayı çox oldu və atam düşündü ki, yox, yəni bu qədər pul vermək olmaz və düzgündür. Nəsə bir tər müəyyən bir qiyməti razılaşdıq və mənim ən böyük istəyim o idi ki, o dövrdə təbii ki, video yox idi bizim evdə, amma eşitmişdik ki, belə bir qurğu var, amma heç arzulamırdıq da. Mənim ən çox istədiyim o idi ki, mənim özümün proyektorum olsun və diafilmlərə baxa bilim. Diafilmlər mənim üçün çox maraqlı idi. Və mən o proyektoru görmüşdüm o mağazada, 13 rubla və təbii ki, gözlədim ki, müəyyən pul toplansın və mən gedim. Mütləq alacağım, çünki onu təkcə proyektor almaqla bitmir, ona diafilmlər də hələ tapmaq lazımdır, almaq lazımdır. Amma məlum oldu ki, mən proyektor almaq istəyəndə proyektor xarab idi. Yəni, mağazada qalıb və işləmirdi. Amma çox təəssüfləndim proyektorun almamasını. Düzdür, çox sonralar yox. Cəmisi bir 4-5 il sonra mən nəhayət ki, o proyektoru tapdım, amma artıq Bakıda. Çox qəribədir, mən 88-ci ildə. Yəni, Bakıya ilk köçdüyümüz bir neçə ay sonra həmin proyektorundan daha yaxşısını hətta tapdım və diafilmlər də aldım və o diafilmlərə baxırdım. Amma o gördüyüm proyektor hələ də mənim çox dəqiq yadımdadır, quruluşu da və tərslikdən o mağaza düz bizim məktəbin yanındaydı, yəni evdən məktəbə gedən yolun yanındaydı və mən ixtiyari, qeyri-ixtiyari, mütləq dərsdən çıxan sonra mağazaya gedib nəsə bir şey dəftərxana məhsul almalıydım, yəni o qədər beynimdə ilişib qalmışdı. Təbii ki, İrəvandan danışıramsa, bir vacib məqamdır, yəni uşaqlığımdan bəri gələn təbii ki, teatrdır. Çünki valideynlərim ikisi teatrda işləyirdi və ixtiyari, qeyri-ixtiyari mən teatrda böyüməli oldum və böyüdüm də. Sözün əsl mənasında həm İrəvanda yerləşən o binalara məxsus deyildi, amma faktik orada hazır məşqlər eləyirdilər, yerləşən binada bütün məşqlərdə iştirak edirdim. Onunla bərabər bütün tamaşalarda valideynlərlə bir yerdə qeyd edib və çox qəribədir ki, İrəvan teatrı təkcə İrəvan şəhərinə hat eləmirdi. Qərbi Azərbaycanın bütün rayonlarının təqribən 35-34 rayon və bir şəhər olmaqla əhatə edildi və onlar vaxtaşırı qastrolara gedirdilər və mən də onlarla bərabər beləcə uşaqlığımda təkcə İrəvanı yox, Qərbi Azərbaycanın demək olar ki, bütün kəndlərini də olmasa ən az rayon mərkəzlərini gəzdim. Məsələn, mənim şəkil albumuma baxanda tutaq ki, Amasiyada şəklim var və yaxud da Basarkeçər rayonunda şəklim var və təbii ki, o rayonlarla bağlı da xatirələrim var. İndi bugün o rayonların heç biri bizim deyil və orada Azərbaycanlılar yaşamır. Amma mən o rayonlar haqqında, hələsi haqqında bir balaca xatirəm var. Birinin təbii ki, yadımda da oyuncaq mağazası,
birinin bazarı çox yaxşı yadımdadır, birinin hamamı çox yaxşı yadımdadır və müxtəlif, çox müxtəlif həqiqətən rayonlar çox fərqlənirdi bir-birindən. Dağlıq rayonlar vardı, sərt havalı, təbiət yəni sərt olan rayonlar vardı, amma eyni zamanda tutaq ki, Vedi rayonu vardı, məhz Ağrı dağın ətəyində, yəni vadidə yerləşirdi və oranın çox fərqli həm meyvəsi və tərəvəzi vardı, həm də çox belə deyək, bərəkətli bir torpaq idi. Tutaq ki, müxtəlif rayonların spesifik meyvələrinə qədər məhz orada yediyim üçün o dəqiq onların dadı da yadımdadır. Və teatr artıq uşaqlıqdan beynimə hopmuşdu və o həddə qədər ki, teatrın baş rejissoru bir dəfə həmişə mən ora gedəndə mən öz yanında otururdu. Halbuki baş rejissor yanında heç bir aktyor, heç kim otura bilməz. Teatrın öz qanunları var. Mən həmişə otururdum. Və həmişə də onun mənim cəmsi 6 yaşım vardı. Və mən həmişə də müəyyən bir fikir soruşurlar. Təbii ki, mən nə fikir söyləyəcəm, aydındır. Amma mən bu fikirə özüm hazırlaşırdım. Və günlərin bir günü başqa bir rejissor tamaşa hazırlayıb və o tamaşanın belə deyək, ictimai baxışı günüdür. İctimai baxış günündə təbii müxtəlif qurumların nümayəndələri də iştirak edir, hər kəs fikrini söylədi. Sonda ənənəvi olaraq baş rejissor sözü mənə verəndə, mən çox balaca bir dənə orada qüsuru tapdım, amma o qüsur tamaşanın bütün taleyini həll edirdi. Çünki elə bil ki, birinci pərdədə, birinci şəkildə, artıq ikinci şəkildə gələcək xəstənin həkim kağızı, yəni adı və soyadı olan həkim kağızı deyilən kağız asılmışdı. Yəni, kim bilir bura əvvəlcədən kim gələcək? Və bu, əslində, o dramaturgiyanın da dağıdır. Əvvəlcədən o yaratmaq istədiyim bir sirr ki, var ki, ikinci səhnədə nə olacaqdır, onu dağıdırdı. Və o vaxtdan o içimdə tənqidçilik yarandı. Bax, tənqidçiliyin tarixi oradan başlayır. Baxmayaraq ki, o vaxtı düşünmürdüm hansı peşənin sahibi olacağım. Bircədən onu bilirdim ki, mən çox yaxşı oxumalıyam ki, təhsilimi bilirdim ki, İrəvanda davam etdirə bilməyəcəm. Çünki İrəvan artıq bütün mümkün vasitələrlə azərbaycanlılardan təmizlənirdi, ziyalar belə sıxışdırılırdı və mən anlayırdım ki, ailəm də bunu mənə deyirdi ki, yəni sən burada heç bir gələcəyin yoxdur və sən yeganə çıxış yolundur ki, təhsilini elə alasın ki, Moskvada davam elətdirəsən. Bu artıq bir arzuya çevrilmişdi. Təbii, Moskvada o dövrdə bizim üçün SSR-nin paytaxtı idi. Mənim dəqiq yadımdadır, ən böyük arzum da oydu ki, və mən bu arzunu sonra yerinə yetirdim, gerçəkləşdirdim. Təbii, ən böyük arzum idi ki, Qırmızı Meydanda olum, Lenin mavzoleyini ziyarət edeyim. Mən hesab edim ki, bu çox vacib bir şeydir və bunu hər kəs eləməlidir, bütün sovet vətəndaşları eləməlidir. Və hətta o vaxtı birinci sinifdə, ikinci sinifdə, bax, dəqiq yadımda dil sinifi, bir qəribə bir dərs keçdi Leninin uşaqlığı haqqında və orada belə bir fakt var idi ki, o 13 ay həbsdə yatıb və mənim bu hadisə çox kədərləndirdi, yadındadır. Axşam gələndə atama dedim ki, sən bilirsən, bax, belə bir hadisə olub. Atam dedi ki, valla, 13 ay elə bir ciddi rəqəm deyil, adamlar illərlə həbsxanada yatır, yəni buna görə niyə kədərlənirsən ki? Elə bir şey baş verməyə, amma mən düşündüm ki, o Lenin yata bilməz və bu hadisədən təsirlənib ilk mənim aləmimdə hekayəni yazdım. Və çox qəribədir ki, hekayənin adını qoymuşdum o dəfə. Və o dəfə hekayə məsələn ibarət ki, mən Qırmızı Meydanı necə ziyarət elədim və mən Leninlə necə söhbət elədim. Təqribən belə bir ruhdaydı. Və çox birinci onu Oqtay'a oxudum və ondan sonra Oqtay'ın dilində o dəfə sözü çox ciddi bir silaha çevrildi. Mütləq mən nəyisə səhv eləyən kimin o dəfə deyirdi. Yəni, o, artıq bir dəfə səhv eləmişsən, yəni bir də təkrar eləmə. Ona bir misal idi. Və əslində, uşaqlığımın uğursuz alınması, yəni elə bir alın yazım idi. Mən bayaq söylədim, bu qədər siyasi proseslər, yəni mənim uşaqlığımda, belə deyək, böyük bir imperiya, SSR imperiyası. Amma inandığım o vaxt biz inanırdı ki, bu SSR dövlət. Bu dövlət gözümüzün önündə dağıldı. Gözümüzün önündə bütün bu siyasi proseslər baş verdi. Amma bütün bununla bərabər uşaqlığımın keçməməsinin bir səbəbi də o idi ki, yəni uşaqlıq kimi keçməməsin. Evdə taytuşum yox idi. Yəni Oktayla bizim aramızda çox böyük yaş fərqi vardı, 10 yaş fərq var idi. Və artıq heç cür özünü uşaq kimi aparmaq mümkün deyildi. Yəni alternativ yoxdu ki, deyəsən, yəni filan kəs də belələr də mən də belə eləyim. Nə özünə haqq qazandıra bilirdin və təbii ki, bu da çox çox ciddi təsir elədi. Yəni, uşaq ikən böyümək, çox tez böyüdük. Təbii ki, tez böyüməklə bərabər uşaqlıq xatirələri qaldı və ən çox, bəlkə də İrəvan deyəndə yadıma düşən soyuq,
qarlı, Pəncəvanda qar çox olurdu, yaxşı qar olurdu, yəni çox yağırdı. Bax, o qarlı gündə səhər tezdən məktəbə getməkdir. Bu çox qəribə özünün bir özünün səsləri var. Bax, o qarlı şəhərin, hələ oyanmamış şəhərin, əslində, birisində qar bütün səsləri odur axı, qar yağanda demək olar ki, səs olmur. Yalnız addım səsləri, yəni xışıltı, qarın xışıltısının səsi gəlir. Və bir-iki dənə çox zəif bir səs gəlir. Amma uğultu var, qəribə bir uğultu var. Bax, o həmişə yadıma düşür. Bakıda da qar çox az yağır deyə, bəlkə də onu əvəzləyəcək yeni bir, necə deyim, təəssürat mı deyim və yaxud da xatirə yoxdur. Bəlkə də elə qarlı qalmağı təkcə oranın qarının yaxşı olması ilə bağlı deyil, həm də bayaq dediyim kimi, yəni ora mənim üçün də soyuq şəhər idi. İnsanlarına görə, münasibətə görə soyuq şəhər idi. Və bəlkə də oranı elə soyuq eləyən, uzaqdan görünən Ağrı dağın başının həmişə qarlı olmağı idi. Elə bir-birini tamamlayırdılar, bir-birini əvəz edirdilər. Və ümumi bax, təəssürat İrəvan haqqında soyuq, qərib və kimsəsiz şəhərdir. Bu qədər.